Dövlət Sərhəd Xidməti Ermənistan-Azərbaycan dövlət sərhəddində Ermənistanın Ceqarkunik rayonunun yuxarı Şorca yaşayış məntəqəsi ərazisindəki mövqeylərinin Güya Kəlbəcər rayonu ərazisindən atəşə tutulması barədə yaydığı məlumata münasibət bildirib. Kanal 13 xəbər verir ki, Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən APA'nın sorğusuna cavab olarak bildirilib ki, 25 may 2021-ci il tarixində Ermənistan ilə dövlət sərhəddində Azərbaycan sərhədçiləri tərəfindən qarşı tərəfə heç bir atəş açılmayıb.